özünü jurnalist kimi təqdim edərək vəzifəli şəxslərdən pul tələb edən Bayram Haciyev saxlanılıb. Baş prokurorluqdan verilən məlumata görə, o səhiyyə müəssisəsinin direktorundan pul tələb eliyərək bildirib ki, istədiyi məbləği verməsə, sosial şəbəkələrdə yaratdığı sizin tv.az və vətəndaş Bayram Haciyev adlı səhifələrində yerləşdirilən həqiqətə uyğun olmayan nifuzdan salan vizio görüntüləri silməyəcək. Bayram Haciyev eyni niyyəti təkrar olaraq həyata keçirəcəkləşdirmək istəyərkən saxlanılıb. Onun digər tibb müəssisəsinin rəhbər şəxsindən yaxını vasitəsilə 2000 manat sayti Nərmanov və Rəna arasındakı görüş yerində almaq cəhdində ovursuzluqla nəticələnib. Bayram Haciyev məhkəmənin qərarı ilə həbs edilib.